Bilmedim yani bir bu biz kendimizin adından gelmişiz. Grupa yaratılır. Sizin Dainizoğlu Sabık tarafından Beşkent'in adından gelmişiz. Şehit ailelerin ziyaret edildi. O cümleden de gelmişiz size. Rahmetli Kosulu'nun adını anma olsun. Çok sağ olun. Ziyaret edildi. Çok sağ olun. Allah bütün şehitlerimize rahmet eylesin. Amin. Bu Polatlı'dan Kutlar'a kadar da olan cemaatimiz hamısı o grupta da var. Hamısı da şehitlerimizin hamısının adını anır. Hemşe anırız. Hemşe öz o nesiletleriyle, söhbetleriyle yallarımız, mevlilerimiz, böğürlerimiz hamısı, bütün şehitlerimizin hamısının adını anır. Hatırelerimizde hemşe anırız adlarım. Allah hamısına gelin rahmet eylesin. Amin. Çok sağ olun. Hoş gelmişsiniz. Allah Teala cemi şehitlerin hamısına yeri cennet olsun. Sağ olan valideynlerine Allah sabır versin. Onların torpağı sana, evlatlarına, yakınlarına ömür versin. Amin. Amin. Allah sizin de ölenlerinize rahmet eylesin. Size can sağlığı versin. Allah Teala sizin balalarınızı hoşbəxt eləsin. Balalarınızın xeyrini, bəhrini görün. İndi bütün torpaqlar azad olur. Yəqin ki, öz torpaqlarımıza gedərik. Düşmən tapdağından azad oldu. Qəbirlərimizi ziyarət edərik. Onların da ruhları şad olar. Biz də mənəvi cəhətdən rahat olarıq ki, 30 ildə onların qəbirləri ziyarət olunmuyor şəhidlərimizi. Cəmi yenə də deyirəm, şəhidlərimizin məkanları cənnət olsun. Amin, amin inşallah. Allah Teala bu əmin amanlığı bu insanlara çox görməsin. Bir də müharibə olmasın. Analar, bacılar, evlatlar, atadan həsrət qalmasınlar, qardaşdan həsrət qalmasınlar, evlatdan həsrət qalmasınlar. Allah bizim baş komandanımıza İlham Əliyevə can sağlığı versin. Allah Teala onu həmişə var eləsin ki, bu sevinci, bu torpaq həsrətini, bu şəhid olan insanların ruhunu şad elədi. Ki biz gedib o torpaqları görüb, o torpaqlardan öpəcəyik, dizin-dizin gedəcəyik. O bizim vətənimizdir, biz orada boya başa çatmışıq. Ordumuza da Allah kömək olsun. Allah həmişə onların arxasında dursun. Amin. Allah Amin. Onların həmişə bayraqlarını uca eləsin. Ən böyük zirvələrdə yaşasınlar ki, bu sevinci Ali Baş Komandan İlham Əliyev ilə bərabər bizim müzəffər ordumuz bunu bizə qismət elədi. Şəhid olanlar da öz qanları ilə bu sevinci bizə yaşatdı. Biz ömrümüz boyu nəyə qədər həyat var yaşadıqca şəhidlərimizi heç vaxt unutmayacağıq. Çünki bu sevinci onlar bizə qismət elədilər. 28 ildə biz həsrət qalmışdıq o torpaqlarımıza. Yenə də heç bilməzdik ki, biz o torpaqlara gedərik, biz o torpaqları görərik. Yenə də Allah Teala can sağlığı versin hamımıza. Allah sağlığa da can sağlığı versin. Mənim daim oğlanlarının üçü şəhid oldu. Bir nəsildən 10-12 nəfər şəhid vermişik biz. Allah o şəhidlərin də ruhunu şad eləsin. Amin. Amin. Gün o gün olsun biz Qarabağda, Şəlli'də. Şəlli qəhrəmandır. Mən arz eləyərdim ki, Şəlliyə qəhrəman kəndi adı verilsin. Arz eləyərdim ki, o torpaqlara gedib çatmaq üçün Allah Teala bizə ömür versin. Allah versə, o da verir Allah kərməyinə. İnşallah Allah kömək olun. Siz də çox sağ olun, əziyyət çəkmişsiniz. Əziyyət yoxdur bazen, bizim borcumuz bizim borcumuzdur. Onlara biz sevinirik ki, belə sevinci olur ki, sizin kimi bir ailəyini gəlin ziyarət edib, bizə bir fəxr. Çox sağ olun. O ailəyə gəlmək. Orada da ki, o Şəhli Sovetli Qasımlı qonaqdır, qrupu da
ki, orada öz sovetliğimizdir, öz cemaatimizdir, hamısı elə bilir ki, orada müəyyən öz güclərin çatana da yardım edirlər. Çox sağ olsun, Allah çox sağ olsun. Məsələn, elə bilir ki, sizin kimi ailələri ziyarət eləmək üçün o bizim borcumuzdur. Sağ ol. Çok sağ olun ki, bu 28 yıldır siz bizi gelip ziyaret etmişsiniz, ayrı meyveşmişsiniz. Borcunuz. Sağ olun, Allah size de tübüyor olsun. Can sağlığı versin hanınıza. Onu da təşkil edən müəllimlərimiz de var, həkimlərimiz de var. Çok sağ olsunlar. Rusya'da yaşayan kardeşlerimiz var. Təşəkkür edirəm. Kimin zəhməti varsa bu işdə, kim bu işin təşəbbüskarıysa, hamısına can sağlığı arzu ediyorum. Sağ olsun, sağ olun. Yani bu grubu yaradır, bu grupta da çok güzel insanlar var, aksakallar var, cavanlar var, emekçiler var, kardeşler var. Yani bu işte eziyet olan bütün o kardeşler, aksakallara çok sağ ol deyirəm. Yani ne göre ki bugünkü günde gelip biz şehit ailesini yokluyoruz. O bizim için en uca bir zirvede gelip ziyaret edirik. Sağ olsunlar orada. Aksakallar var, Derdal müəllim sağ olsun, Zahid müəllim sağ olsun, Diyamalı kişinin oldu, Allah rəhmət olsun, Allah rəhmət olsun. Mehmet kardeşimiz sağ olsun, Xalqa da. Sağ olsun, hamısı. Kimin zəhməti varsa sağ olsunlar. Zəhməti olanlar çoxdur. Çox sağ olsun, Elvan, Elvan balaca kardeşimiz var. Cəlal kardeşimiz, Yatan kardeşimiz. Daim nəvəsi. Bəli, Məhər kardeşimiz var. Rusya'dan çok şimdi var, Qasımı var, Odessa'da Nazım Çildər, Cavan Şirəminin oğlu, onun uşaqları sağ olsun Nazım başına olmağına. Zaporojide var, ne bileyim, çoxdur, qüvvət etdi yaşayan sağ olsunlar, kömək edirlər. Bizdə ne kadar borcumuzdur, bizdə yoxlayıcıyıq. Çok sağ olsunlar. Sağ ol, əlbəttir. Yardımdan çıxartmıydılar o qəhrəmanı. Fəxrəddin var Qaradaldan, Zahur var. Zahir var, İntiqam var, Cabir kardeşimiz var, o da şehir kardeşidir, Allah onu da kardeşine rahmet eylesin, amin. Mekanlar, cennet. Şehitlerimiz Allah rahmet eylesin, yerleri cennet.